Salam, salamlayıram hər kəsi. Bugünkü mövzum kökəlmək istəyən, kilo almaq istəyən hər bir kəsə aiddir. Xanımlar və ya bəylər fərqi yoxdur. Hər biriniz buyurub bu məsləhətlərimi yoxlaya bilərsiniz və çox xeyir görəcəyinizdən, çox təsirli olduğundan əminəm. Bugünkü məsləhətim sizə zeytun yağı ilə bağlıdır. Bəli, səfiş etmədi, zeytun yağı ilə bağlıdır. Axşam yeməyindən sonra bir və yaxud iki xörək qaşığı zeytun yağı içməyinizi məsləhət görürəm. Əvvəlcə bir neçə gün çətin olacaq. Bir neçə gün, həmən çətin günlərdə bir xörək qaşığı ilə başlayın. Sonra iki xörək qaşığına qaldırarsınız və bunu bir ay davam edin. Bir aydan sonra yenə də çəkinizi yoxlayın. İstədiyiniz müddətə qədər, çəkinizin nə qədər artmağını istəyirsinizsə, o qədər müddətə qədər, 2 ay, 3 ay davam edə bilərsiniz. Amma bir ayda müəyyən bir nəticəni əldə edəcəksiniz. Ən əsas, süni qidalardan uzaqsız, dərmanlardan uzaqsız, mədənizə, bağırsağınıza, ciyərinizə, saçınıza, dırnağınıza, cildinizə çox xeyirli bir vasitədir zeytun yağı. Bunu içdiniz, müəyyən bir vaxt sonra, müəyyən bir istədiyiniz kiloya gəldiniz, çatdınız. Bundan sonra bu yağı tamam tərgitməyin, çünki orqanizm buna öyrəşir və sonra yenə də yağı tələb eləyəcək. Yenə də o kilonu itirməyəsiz deyə, daha yaxşı qoruyasız deyə, daha sağlam kilo alasız deyə, həftədə bir dəfə, 2-3 gündən bir içə-içə davam edin. Sonra həftədə bir dəfə, sonra 10 gündə bir dəfə, sonra ayda bir dəfə, 2 dəfə bunu belə bir müddət davam edin. Ondan sonra istəsəz saxlayarsınız, istəsəz davam edərsiniz. Çox effektli, çox təsirli, çox gözəl bir vasitədir və həm də çox sağlam. Sağlamlığın mənbəyidir zeytun yağı. Zeytun yağı çox xeyirlidir. Bunu bilirik. Amma mütləq seçdiyiniz zeytun yağı inandığınız, güvəndiyiniz markadan olsun. Mütləq və mütləq saf sızma zeytun yağı olsun. Üstünə saf sızma və yaxud ekstra virgin zeytun yağı yazılır. 100% sızma və yaxud ekstra virgin zeytun yağlarından istifadə edin. Bundan başqa kökəlməyə xeyli kömək edəcək vasitələr ləpələrdir, qoz fındıq, badam ləpələri, günəbaxan tumları, şirniyyatlar, şokoladlar, tortular, kekslər bunlardan istifadə edə bilərsiniz. Amma bunların da heç birini qətiyyən və yenə də deyirəm, qətiyyən ac qarına istifadə etməyin. Hələ şirniyyatları, şokolad, tort, keks bunları ac qarına yeməkdən əvvəl qətiyyən istifadə etməyin. Bu, sizin arıqlamanıza getdikcə kilo itirməyinizə səbəb olacaq. Yeməyinizi yeyin, üstündən biraz keçsin, həmən sonra yiyə bilməsəz də, üstündən bir 5 dəqiqə keçsin, 10 dəqiqə keçsin, 15 dəqiqə, yarım saat keçsin, sonra bunları qəbul edin. Amma yenə tox qarına. Bunlar olmasa da olar, vacib deyil, mütləq bunları qəbul edəsiniz. Şokoladdır, şirniyyatdır, çərəzlər, bunlar köməkçi vasitələrdir, olsa çox gözəl olar, olmasa da olar. Bunların ən önəmlisi, bunların ən xeyirlisi, bunların, belə deyim də, şahı zeytun yağıdır. Ən əsas, ən effektli, ən sınanmış, təcrübədən keçmiş və çox gözəl təsirə malik zeytun yağıdır. Yoxlayın nəticələrini mənimlə bölüşün. Xeyirlərini bölüşün. İnşallah yeni videolarda görüşmək üzrə. Sağ olun. Hələlik.